səhəb olmayan səcdə eləyir, Qardaşımız sual verir ki, deyir, heç bir səbəb olmadan səcdəyə gedib dua eləmək olar? Cavab budur ki, olmaz. Deyil. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, deyir, qulla Allah arasında olan ən yaxın məsafə, ən yaxın yer səcdədir, səcdədə duaları artırır. Səcdənin də səbəbləri var. Şükür səcdəsi, İlavət səcdəsi, namazda edilən səcdə. Amma heç bir səbəb olmadan dua etmək üçün xüsusi olaraq səcdəyə getmək düzgün deyil. Aydın oldu qardaşlar, bidətdir. Selamun aleyküm. Şundan olsa bərəkət versin. Üzüm yetişdirilən bağda işləmək olarmı? Amma o bağdan böyük bir bağdır. Yəni o bağdan məhsul gedir. Şərab düzəlmə zavoduna, həm də süfrələrə gedir, həm halal yola istifadə olunur, həm haram yerə istifadə olunur. Əgər harama da gedirsə, onda çəkinsin, yox, eləməsin. Harama da gedirsə, yox. Allah razı olsun. Orada nəsə satırlar da, azan da verilir. Aha. Azan verilir, elə bil ki, sən deyirsən ki, oradakı azanlar... Şey azanı, yəni birinci azan, ikinci azan. Çünki ikinci azandan sonra hüküm başqadır, birinci azandan sonra hüküm başqadır. Deyək ki, ikinci azan. Hə, ikinci, bəli, bəli, əsas azan, bəli. Əgər alış-veriş olmursa, alış-veriş baş vermirsə, inşallah ki, şey yoxdur, amma yenə də ehtiyac üçün çəkin, onu da eləmə. Yəni, əslində qadağan olunan alış-verişdir. Hətta alimlər deyir ki, alış-veriş sayılmır. Bu alış-veriş sayılmır, yəni azan olandan sonra. Amma bu alış-veriş sayılmır, düzdür. Yəni, alış-veriş sayılmadı, amma yenə də çəkilsən daha yaxşı olar, eləmə, ehtiyac üçün. Eşən, mənim qardaş belə bir sual verir ki, xüsusən də yaxın qohumlara aid olan 7-40 cümə axşamı bu cür məclislərdə iştirak etmək olarmı? Xeyr, iştirak etmək olmaz. Dinimizdə 7-40 cümə axşamı və s. il bu kimi mərasimlər, məclislər yoxdur. Onlar bidət məclislərdir və iştirak eləmək olmaz belə məclislərdə. Hə, qardaş, sual verir. Müsəlmanın arasında istinadı zəif olan səhər axşam zikirlərində bəyək birinci sözü qeyd elədi, o orada zəif yoxdur. Onu demək olar, olmaz. Mən bunu səhih bilirəm. Bəlkə bir də baxasan. Hə, çünki zəifləri mən bilirəm, bəziləri zəifdir. Zəifləri var, onlar zəifdir. Hə, o zəifləri ümumiyyətlə, belə deyək də, bəzi alimlər, hədis alimləri dua və zikirlərdə deyirlər ki, səhih, biraz zəif hədisləri əməl etməyə icazəli görürlər. Amma doğru rəy budur ki, yox, əgər zəifdirsə əməl eləmə. Çünki o qədər səhih hədislər var ki, hələ onları biz əməl eləmirik. Onları qutaraq, sonra görsək ki, yenə eləmək istəyirik, onda... Amma belə isə, mən bildiyimə görə bu səhihdir. Mən belə bilirəm, yəni səhihdir, hə, qardaş deyir, səhihdir. Bir də baxarsan inşallah. Amma zəifdirsə, eləmə. Əgər desək ki, Şeyx Albani zəif görür məsələn, o zaman eləmə. Peyğəmbər s.ə.v. dövründə dəstəmazxana yox idi. Sadəcə belə bir hədis var ki, Peyğəmbərimiz s.ə.v. dəstəmaz alırdı, dəstəmazsız idi, yəni dəstəmazı yox idi. Salam verdilər, almadı, sonra və deyir ki, Allahı dəstəmazsız zikr etmək istəmədi. Bu başqadır. Amma dəstəmazxana hələ ayaq yolu deyil, yəni ayaq yolu başqadır, dəstəmazxana başqadır. Salam vermək olar, yəni problem yoxdur. O, sən dediyin hədis ona aiddir, o dəstəmazsız salam vermək. Yox. Olsa da, amma ayaq yolu deyil, yəni o çöldədir.
Qalanlar dediniz ki, onlara görə Peyğəmbərlər demədim mən, insanlar. İnsanlar. Deməli, ümumiyyətlə, bəla, müsibət, günahlardan da dolayı ola bilər, imtihan da ola bilər. Allah sənin dərəcəni qaldırmaq üçün də ola bilər. Məsələn, Allah Təala Quranda buyurur ki, sizin başınıza gələn hər bir müsibət sizin öz əlinizdə qazandığınız günahlardandır. İnsan bilmir, məsələn, başına müsibət gəlir, bilmirsən, günahdan dolayıdırmı, Allah səni imtihan edir, biz onu bilmirik. Amma yenə də İbn Teymiyyə deyir ki, yəni bu peyğəmbərlərə aid deyil. Peyğəmbərlər sözsüz ki, Allah Təala onları günahlardan qoruyurdu, onların başına gələn onların dərəcəsini qaldırmasıydı. İnsanlar isə, biz isə, biz istər-istəməz günahkarıq. Onun qədər İbn Teymiyyə qeyd edir ki, orada əgər başına müsibət gəlibsə, günahlarımı xatırla, tövbə elə. Bəlkə onlara görədir. Yəni, bunu qeyd edir. Yəni, həmişə belə də olur, belə də olur. Yəni, günahlar, bəlalar günahlara görə də gəlir, dərəcənin qaldırması üçündür, imtihandır. Aydındır. Yox, demək lazımdır. Əgər ümumiyyətlə əgər sənin o demək qarşındakı insan hansısa bir günah əməl görür və sən bilirsən ki, sən desən təsir edəcək, azalacaq və yaxud heç olmasa demək çəkinəcək və yaxud heç olmasa azalacaq, o halda deməlisən, denən Aysol, no, indi sən vəziyyətə baxmalısan da qarşıdakının halına, qarşıdakı necə haldadır, necədir. Yəni, özün bir vəziyyəti götürmə eləmə. Dediyim kimi, həkimsən. Həkim baxır xəstəyə, xəstə necədir, bir müayinə eləyir. Aydındır. Sonra diaqnoz və yaxud bu da belədir. Baxırsan qarşıdakına, əgər görsən ki, qarşıdakı, məsəl üçün, sənin ərk elədiyin bir insandır, ərk edirsən. Və yaxud, məsəl üçün, qohumdur və s. Bilirsən ki, desən, qəbul edəcək. Və yaxud, heç olmasa bir təhsil edəcək də azıb. Onu da deyirəm. Deyirsən, çalış emosiyayla demək, gözəl şəkildə deyir. Yox, indi bəzən olur emosiyayla demək təhsil edəyir, o da olur. İndi əgər təhsil edəcəksə emosiyayla, emosiyayla deyir. Amma çalış, belə xətirə dəyməyəsən də. Hayır. Hə. Ayısın. Ev yiyəsindən? Bəli. Hansısa bir işi görə bir çətin bir iş olur və onu Allah-Tala asan... Ha, yəni ev remont edirsən də, ev təmir edirsən. Hə, başa düşdüm, hə. Yəni, sən bir evi təmir edirsən. Bəli, bəli. Çətin bir iş olur da, ev yiyəsə çətin gələdir. Yəni, xərbi çox qalqlar. O işin Allah-Tala onu asanlaşdırır, rahat. Yəni, ev yiyəsindən muşluluq tələb eləmək olarmı? Olan əlbəttə, əgər öz xoşu ilə verirsə, lap yaxşı. Yəni, tələb edirsən, belə özün götürmürsən və yaxud onun icazəsi olmadan götürmürsən ki, deyirsən ondan ki, mən sənə bu işi bir gördüm, bu iş belə olacaqdır, mən bunu asanlaşdırdım, mən məsələn, axırda artırarsam məvacimi və s. Problem yoxdur. Demək olar. Assalamu aleyküm, işləmən. Qardaş belə bir sual verir, daha doğrusu xahiş edir ki, hədisin səhiliyini təsdiqləyəsiz. Deməli, Peyğəmbər s.ə.v-in yanına bir axsaqqal kişi gəlir və Peyğəmbər s.ə.v deyir ki, get saqqalını boya gəl. İşitməmişəm. Bu hədis barədə işitməmişəm. Hə. Sələ. Yox, bu Peyğəmbərimiz s.ə.v-in xilqətinə aid olan bir sifətdir. Yəni, biz bu şeydə onu təqdir eləməyimiz yəni, düzgün deyil, sünnə deyil, bəli. Aydın, bu onun, ona xas olan bir yerişidir. Aydındır. Yəni, hər insanın bir yerişi var. Sən ola bilər, istəyəsən, o işdən də alınmaz. Aydın, ona görə də Peyğəmbərimiz s.ə.v-in var əxlaqi xüsusiyyətləri, var xilqəti xüsusiyyətləri. Əxlaqi xüsusiyyətlərini, bəli, biz götürürük.
götürürük. Məsələn, hətta alimlər qeyd edirlər ki, məsələn, bir insanın saçını uzatması heç sünnə deyil. Halbuki Peyğəmbərimiz salsın, saçını uzadıb bəzi hallarda. Bu sünnə deyil. Aydındır. Və bir də var, əxlaqi bəli, götürürük. Peyğəmbərimiz salsın, məsələn, burada bunu belə edərdi, uşaqlarla da görüşərdi, məsələn. Və salam verəndə qarşı tərəf əlini çəkməmiş, o çəkmirdi. İnsanla danışanda üzünə baxırdı, yəni yana, ora, bura baxmırdı. Misal üçün, bunlar gözəl əxlaq xüsusiyyətləri, biz onları götürürük. Amma xilqətinə aid olan şeyləri, yox, onlar sünnə sayılmır. Düzdür, biz onları öyrənirik, hədis olaraq öyrənirik Peyğəmbərimiz sallallahu əleyhi və səlləm tanımaq üçün. Amma əməl etmək, yox. Elşən mənim, zəhmət olmasa sünnədə varid olan ruzini artıran səbəbləri xatırladardınız bizə. Ruzini artıran səbəblər çoxdur. Ən böyük səbəblərdən biri insan dua eləməsi. Qısa olaraq, yəni yadımda qalanları deyirəm, dua eləməsi. Dua ən böyük səbəbdir. Həmçinin insanın demək, haramlardan çəkinməsi, Allaha itaat etməsi, asiliklərdən çəkinməsi. Çünki asiliklər necə ki, istəyirəmiz hədisdir bu. Bir asilik insanı o qədər neymətlərini aparar ki, yox, alimlərdən birinin sözü, sələflərdən. Axırda heç bir neymət qoymaz onda. Həmçinin səbəblərdən biri, demək, gecə namazı səbəbdir. Həmçinin qohumluq əlaqələrini yaxşılaşdırmaq, ümrə və ümrə ziyarətlərini çoxaltmaq, bunlar hamısı kasıbçılığa aparan səbəblərdən biridir. Yəni, yadında qalan bunlardır. Çoxdur əslində, çoxdur. Sadəcə yadında qalanlar dedim mən. Sədəqə vermək, bəli, qardaş, sədəqə vermək. Bu da səbəbdir. Axırıncı sual bir dənə. Gecə namazı mütləq səslə qılınmalıdır? Yox, mütləq deyil, səslə də qılınmalıdır. Gecə namazı, qardaş, sual verir ki, mütləq səslə qılınmalıdır, xeyr. Səslə də qılmaq olar, səssiz də qılmaq olar. Bax vəziyyətə, səslə qılsan, əgər imkan varsa səslə qılsan, daha yaxşıdır. Bəli, yaxşıdır. Onu qardaş alimlərdən soruşun. Böyük alimlərdən soruşun. Salamu aleykum və rahmetullah.